Sabah mı Melihciğim? Sabah mı Melihciğim? Bak be destem aşağısılar. Bir daha her birinizi hoş gördük. Özünüz görürsünüz ki biz gelmişik. Yine de Azerbaycan'ın en sefalı yerlerinden biri olan Hardayık Leriç'te. Bəli, Leriç'in güneşli kendindeyik. Burada yine de hemşe şey olduğu şimdi hava süper, eladı. Yani güneşin olmasına bakmayarak yani çok serindi bura. Bak özünüz görürsünüz dağlar, her taraf dağlardı, meşelerdi Ruslan. Bir oraları çek. Bu Leriç'in sefalı, istirahat etmeli yerlerdi bizim tamaşaçılarımız. Yani öyle insanlar var ki görmeyebilir Leriç'i. Hiç olmasa biz seçip təqdim edeyek. Gelmiş ya tamaşaçılar, Leriç'te daha bir meselelerden, güzel meselelerimizden birini çekip size təqdim edeyek. Böyle bir deyim var. Maraqlı bir deyimdir. Deyirlər ki, özcəsinin ipinə odun yığmaq olmaz. Yani özcəsinin ipinə neye göre odun yığmaq olmur ki? Ama ola da bilsin ki, özcəsinin ipinə odun yığmaq olmaz. Biz onu bugün çekip dəqiqləşdirdik və yəqin... Uzun qulağın səsi var. Biz seçip size təqdim edirik ki, neye göre deyirlər ki, özcəsinin ipinə odun yığmaq olmaz. Bu günlərim Leriç'in Güneşli kəndində biz seçip onu size təqdim edəcəyik. Diqqətiniz bizdə olsun. Bax, hələ ki, bura kəndin belə deyək girişidir. Kəndə hələ təzə gedirik. Gedək kənddə bir ev tapaq, bir insan tapaq. Ondan sonra gedək görək, özcəsinin ipinə odun yığmaq mümkündür, yoxsa yox. Bizə nə lazımdır? İnsan, bir nəfər kənd sakinindən tapmaq lazımdır. Onun kəndirindən mən istifadə eləməliyəm, kəndirə odun yığmalıyam. Görüm, yığa bilirəm, yoxsa yox. Diqqətiniz bizdə olsun. Bax belə tamaşaçılar, özünüz də görürsünüz ki, biz Leriç'in Güneşli kəndindəyik. Güneşli kəndində yenə də bayaq dediyim kimi məsələ çəkib təqdim eləyəcəyik sizə. Elə bax, bu açıq darvazadan keçək içəriyə. Qabaqda sən get orada itfa. Yaxşı, bu dəfə mən gedim. Sağ ol Leriç'im qardaş. Qonaq qəbul edirsiniz. Necəsiz? Tək yaxşı olun. Çox sağ olun, minnətdaram. Adınız necə oldu qardaş? Müzəffər də adım. Müzəffər müəllim. Müzəffər mən bu tutub eləyən deyil. Yox, yox. Maşın sizindir. Bir az sürə bilərəm. Niyə sürə bilmək? Yox, gəl bir az kölgədə dayanaq. Müəllim, belə bir deyim var. Bəlkə deyirəm, siz eşitmişsiniz onu. Biz bugün nəm çəkib təqdim edirik. Hansı məsələ deyirlər ki, özcəsinin ipinin üstünə odun yığmaq olmaz. Eşitmişsiniz o məsələ? Bəli, onu eşitmişəm, ancaq dayı vacibini tam da bilmirəm. Yəni bilmirsiniz ki, o nəyə görə deyirlər? Bəli, bəli. Və sizin fikrinizdə başqasının ipinə odun yığmaq olar? Yox. Yəni, yox deyirsiniz. Sizdə ip olur ümumiyyətlə? Bizdə ip olur, niyə olur? Bir dənə zəhmət olur. Amma mənə iki dənə ip lazım olacaq. Biri adi ip, yəni o paltar tikərin, sap. Biri də lazım olacaq mənə kəndir. Kəndir. Var? Bəli, olacaq. Tək olsun. Bu toyuq cüzə də bunlar. Bunlar yəni özünüz yetişdiyimizi yoxsa alıb balaca alıb böyütmüsünüz? Kənd həyatıdır. Bir də yəni toyuq cüzəmiz də var, mal qaramız da var. Elə yerlər var ki, məsələn adam gedir havasını dəyişir, başı ağrıyır da. Leriçdə mənim heç vaxt başım ağrımadı. Yəni havası düşür mənə. Ümumiyyətlə ağramaz. Yəni təmiz havası atdı, təmiz havadır. Yəni uşaqlar bunlardır. Aydan, sonra Aynur, hə? Bəli, bu Aynurdur. Aynur, gəlin görün bu yan tərəfə. Salam. Vəziyyət necədir? Səbuhi idi, o birisi oğlan. Ay Səbuhi! Elə bil, biraz möhkəm çağırdım, hə? Yox. Sənin adın nədir? Aynur. Nəsə oxuyursan? 7-yə keçirəm. 7-yə keçirsən? Bəli. Özün istəyirsən keçirsən, yoxsa keçirdin? Özün istəyirsən keçirəm. Sənin adın nədir? Aydan. Sənin neçə yaşın var? 9. Sən neçə sinifdə oxuyursan? 5-ə keçirəm. Ha, hamısı keçir ya bunları, məlum. Ürəklər istəyəndə bir 9-a keçir. Oxuyurlar. Ay Səbuhi. Bu Səbuhi niyə gəlmir məlum? Tez çağır Səbuhini. Gəlir Səbuhi. Harada da aşağıda? Ay Səbuhi. Gəl bura. Aha, tapmışam məlum, bir dənə girim ondan. Gəl bura. Haradadır məlum? Cizdənib. Çıx görün.
Ha yaxşı, gözləyirik səni, gözləyirik. Gözləyirik, gözləyirik. Gəl buradan çıxaq biz, Ruslan. Məlim, birinci kəndiri götürə zəhmət olmasa, kəndir haradadır? Kəndir deməli, bu maşında da var, bu maşında da var, belə də var. Hansı kəndirdən? Bizim kəndir, belə sual verim. Bu maşınların hamısı sizindir? Bəli, bu deməli, mənim əmim oğlu yəni alıb mənə padarka verir. Sağ olsun. O əmim oğlu nömrəsi verərsiniz də mənə də bir. Bəlkə mənə də eləsə alıb hədiyə elədi. Bəli, onu mənə hədiyə verir ki, kənd həyatıdır. Yəni, ot yığmaq üçün. Allah canı sağ verəsin. Quru odunum da, bizim gətirdiyimiz yəni quru odunum. Bu nə maşınıdır ki belə? Bu Uraldır. Ural. Yəni, əmim oğlu hədiyə eləyib də? Vay dədəm var. Mənim də əmim oğlu var da, mənim də əmim oğlu var. Ad gününüzdə hədiyə eləyib bunu. Bəli. Kimin deyər belə əmim oğludan? Allah canı sağ eləsin. Bəs o birisi maşını, dayıoğlu hədiyə eləyər o birisini. Yox, onu mən özüm almışam. Özünüz almışsınız. Bu ip bu maşının harasındadır kəndir? Gəl Ruslan, gəl əsas bizə lazım olan. Yəni, baba müəllim, özgə ipinin üstünə odun yığmaq olmaz dedikdə, yəni, mən istəyirəm sizin ipinizin üstünə odun yığım. Sizin də maşəsi ipinizin üstünə odun yığlandı öyle ha. Bu nə buydu kəndir o? Ay, sağ ol. Nə qədər yıxsam qırılmıyor. Elə qırarım ki, buyurun. Bir də zəhmət olmasa, məlum, o birisi, yəni adi ip, zəhmət olmasa. O haradadır? İğnəsi də var. Sən bu icə bura. Vur, möhkəm vur. Necəsən? Neçə yaşın var sənin? 6. 6, məktəbə gedirsən? Hə. Sən neçəyə keçirsən? Sən neçəyə keçirsən? 2-yə. 2-yə keçirsən? Hə. 6 yaşın var, 2-yə keçirsən? Hə. Ay, maşallah. 7. 7. Ay, sor, indi gözlə. Gəl bura. Bunu əmin üçün belə saxla. Yaxşı? Yaxşı? İstidir? Hə. Hə, qoy, isti olsun, amma belə qalsın. Bu da bizim əllim. Orada nədir belə? Toydur bir günləri kətdə. Bu gün kətdə toydur, hə? Vəli. Hə, Allah xoşbəxt eləsin hər kimsə. Gəlinin evindən gedirlər, bəy evindən gedirlər. Hə, maşallah. Bu da ki, məllim, bizim elə-belə, baxın, əziz tamaşaçılar, bu da ki, deyirlər ki, özgə ipinə odun yığmaq olmaz. Bu da özgə ipidir, görürsünüz, bax, iğnə iləndir bir yerdə. Məllim, bəs odun harada var? Odun lavdı burada da var. Siz bizə kömək eləyirsiniz? Mən. Hə, siz niyə belə hazır? Hə, siz toya gedirlər uşaqlar? Toya gedirlər. Hə, kimin toyudur? Yuxarıda əmin oğlunun qızın toyu. Dəqiqləşdirir, əmin oğlunun qızının xalabı, əmi oğlu. Əmi oğlu da da əmi qızıdır. Hə, əmi oğlu, əmi qızı. Bəli, əmi oğlunun evindən, əmi qızının evinə gedirlər. Gedirik. Hara gedirsiniz? Gedirsiniz? Gözləyirlər. Kim gözləyir sizi? Qızlar gedir. Yaxşı, gedin. Gedin, həmişə toyda, siz üçün olsun. Bax, gözləyirlər axı, biraz tez-tez gedin. Hə, müəllim. Ya Allah, odun o deyil, hurda var deyil, odun. Uralın yanında odun var da, gedək. Səbuy, sən gəl bura, ona bax. Məlim, zəhmət olmasa, indi bu ipi qoyaq burada. Səbuy, sənin gözün burada olsun. Tərpənmə, yaxşı? Bir az odun lazım olacaq indi bizə, məlim. Oy, dədəm var. Onu da siz eləməyin, mən eləyim. Çünki mən başqasının ipinin üstünə odun yığıram da. Yaxşı, yaxın. Əla. Həla, mən yığım bir az. Bu da belə. Səbuy, bunu saxla belə. Ay, sağ ol, məhkəm. Mahnı oxuya bilirsən, hə? Mahnı bilirsən? Yox. Sən bir də mahnı oxu, dəmi üçün? Bilmirəm. Yalan demə. Bilmirəm, yox, yox, bilmirəm. Sən dişlərin hanı sən? Bilmirəm. Ötər bilmirəm. Baxın, baxın dişlərə. Dişlər niyə elə olub sənin? Hə, çürüyüb? Yox. Bəs niyə elədir? Çürüyübdü. Sıçan yeyib. Bütün uşaqlar deyir, deyir, dişlərin hər verir, sıçan yeyib. Əziz tamaşaçılar, özünüz görürsünüz ki, özcə ipinə, baba bu ipdir, qara ipdir, özcə ipinə odun yığmışam. İndi görək bu odunu qaldırım, bir dənə də saxlasa bu, gəl yanıma, qorxma. Aç o.
Ha, bu özce ipi değil. Odunu yığmış ha. Şimdi izazenizle ben bunu kaldırırım. Kırılır. Yok, kırılmır. Görsünüz. Boy. Kırılır. He. Bakın esnemeş esler. Yani görsünüz ki bu ip kırıldı. Lazım olmadı bize. Bunu hele ki burada böyle saklayak mellim. Sonra götürerek. Şimdi bunu vereyim ya. Qalxdı? Hə? Hə. Bəs niyə qalxdı ki? Hələ baxır, deyirlər ki, özcə ipinə, ver mənə onu. Deyirlər, özcə ipinə odun yığmaq olmaz da. Amma bax, görürsünüz də, bu sizindir də, düzdür. Mən yığdım bu odunu bunun üstünə. Bəli, yığdınız. Bəs niyə mən bunu yığa bildim və bunu qaldırdı və bunu apara da bilərəm hətta. Belə sürükləyə də bilərəm. Bəs niyə onda o elə olur? Valla, mən əvvəldən dedim də, dedim, yəni, bunu tam bilmirəm. Yəni, indi mən gözümlə gördüm ki, bəli, yığmaq olur. Yığmaq olur yəni. Bəli. Yəni, bax, müəllim, ümumiyyətlə çəkib təqdim elədiyimiz məsələ, biz hər verilişimizdə, yəni, atalarımızın dediyi sözləri, el məsələlərini, ümumiyyətlə, deyimləri, hər şeyi biz çəkib tamaşaçılara təqdim eləyirik ki, görək bunu nəyə görə deyirlər. Gəl, burası, buyur. Gəl, gəl. Televizorda özvə baxarsan, yaxşı? Hə. Ərsə ol. Sən mənim verilişimə baxırsan? Hə. Adı nədir verilişi? Bir daha salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Gəlmişik, yenə də gözəl bir məkandayıq, hal-hazırda Tovuzdayıq biz. Və burada da bir məsəli çəkib sizə təqdim eləyəcək. Tovuzda biz hardayıq, yəni onu qeyd edeyim sizə. Burada Tovuzda maşallah görürsünüz, hər yer üzüm bağlarıdır. Yəni, üzüm burada çoxdur deyirlər, yəni boldur. Bax, aşağı Quşçu kəndinə tərəf gedəcəyik. Yəni kənddə, daha doğrusu qabağımıza harda nə çıxsa, ola bilər restoranlar olsun, kafelər olsun. Biz nəyi soruşacaq bugün? Bizə nə lazımdır? Deyirlər ki, heç kəs öz ayranına turş deməz. Yəni, nəyə görə bunu deyirlər, heç kəs öz ayranına turş deməz. Bax, bunu bugün çəkib sizə təqdim eləyəcəyik və Tovuzun aşağı Quşçu kəndinə tərəf gedirik. İstiqamət də görürsünüz, o britisi tərəfdir. Bir də bu maçda da əl eləyək, görək saxlayarlar bizi üçün. Aa, saxladılar. Salam eləyəkim. Qardaş, necəsiz? Maşın deyəmələ, tormuz yox. Ya Allah. Məllim, nə var, nə yox? Keyfi, sağlığınız. Şehirlərdə olasın, canını sağ olsun. Adınız necə oldu? Teymurxandır mənim adım. Lab yaxşı. Ələddin o kimdə? Kişinin adı Ələddindir. Ələddin mənim necəsiz? Sağ olun, çox sağ olun. Hoş gəlmişsiniz siz bizim bu Toz, ben onunla Toz şəhərinə. Bir dənə birinci Aqsaqqala sualı verim, sonra sizə. Aqsaqqal, deyirlər ki... Yəni, sual verəcəyək ki, tapa belə ya. Ha, yox, asan bir şeydir, asan bir şeydir. Asan bir şeydir. Deyirlər ki, heç kəs öz ayranına turş deməz. Bu nəyə görə deyirlər ki? Əlbəttə, özününki də o ayranına turş deyərmiş. Yəni, turş olsa da deyəcək ki, turş deyir. Bənə turş olsa da deyəcək ki... Onu içənlər bilmirlər ki, bu turşdur, bu yalan deyil. O sonraki söhbətdir də o. Yalaqca biz ayranı yerdə içsin. Aha, əvvəlcə yerdə ayranı içdirlər. Ondan sonra söhbət eləyəlim. O turşdur, olsa adam deyil, görəcək sərinlədir dənə. Əsas onu sərinləsin. Əsas sərinləsin. Sərinləsin. Çox sağ ol. Siz necə fikirləşirsiniz? Biz deyilə fikirləşirik ki, o içəndən sonra o su girdi qava içilməli onunla. O da gedəndən sonra onu dakazat eləyəməyəcək. Bu da heç vaxtı deyən deyək ki, qulaqası mənim ayranın turşuydu. Heç vaxtı deyən? Bəli, deyən deyək, mal onun özünündür. İndi belə kimsə bir dənə başqa bir xarici maşından gəlsə, siz deyəsiniz ki, elə bu mənim 06 maşınım ondan yaxşıdır. Əlbəttə ki, mənim bu şestorkam. Həmən ayrandır. Həmən ayrandır. Bu ondan da gözəldir, ondan da yaxşıdır. Məndən ötürü bu cipdən də artıqdır. Cipdən də artıqdır. Cip lazım olsa alardıq. Prosto bizə belə hasaddır. Belə hasaddır. Bunu bir yer qırlanda məftirdən bağla da sürgəyət. Cipin arasını qalacaq. Buxurda gələk, Bakıydə, filanıydə. Ay, yox, hər şey qaydasına. Qardan almayıram. Gəl, tez əyləş başında. Yox, yox, yox. Gəl, tez əyləş başında. A, dava belə olur başlayır. Birlə başa düşürəm. Gəl, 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 gəl. Ya Allah. Haca. Bizə aşağı alırlar, görürlər. Dava kağızı gəldi. Dava kağızı. Respublikada. Respublikada yedin kərtdir ki, kişi yüzlüyü tapır yerdən. Aha. Cırır turluyur, deyirlər, əşi, ne cırdır? Deyir, mən belə bildim dava kağızı. Bak düz deyir, bak Allah. Gəl bu yana Rustam, bu yan tərəfə gəl, bu yan tərəfə, bu yan tərəfə. Kişi bir əyləş zəhmət olmasa, ay sağ ol. Bak belə. Hop, gör qapı nə qəşək bağlandı, bir yana da atın bağlımda bunu. Hop. Maşında bu. Buna bir dəqiqə 5000 pul salinlər vermirəm. Allah köməkli olsun. Nəsə qadanız alın, öpürəm sizi. Sağ olun, var olun. Ehtiyatlı olun, gündən ehtiyatlı olun, sizə nömrəmi verim. O an bana olsa zəng elən 2 dəqiqə buradayım. Allah köməkli olsun, heç bir problem yox. Sağ olun, sağ olun, var olun. Görüşərik inşallah, özünüzdən müqayət olun. Qadanız alın. Özünüzdən müqayət olun.
Bax belə, əziz tamaşaçılar, biz yenə də qeyd edirəm ki, heç kim öz ayranına turş deməz məsələni çəkib sizə təqdim edirik və yəqin ki, bu verişin sonunda özünüz də görəsiniz ki, nəyə görə deyirlər ki, heç kim öz ayranına turş demir. Diqqətiniz bizdə olsun. Bax belə, əziz tamaşaçılar, gəldik. İndi burada bir, belə deyək, kafedir, restorandır. Yəqin ki, burada mütləq ayran olar. Görək, bunlar da, əgər ayran varsa, bunlar öz ayranlarına turş deyirlər, yoxsa demir. Adınız necə oldu? Adımız İlqar. Deyirlər ki, heç kim öz ayranına turş deməz, eşitmirsən? Bəli, bəli. Bunu niyə deyirlər ki? Onu belə deyirlər, heç kim özünə alçatmaz da, ayranına turş deməz. Atalar sözüdür. Bəli. İndi o, yəni tam dəqiqliyini bilirsən, nəyə görə deyirlər? Xeyr. Bilmirsən. Qardaş, siz eşitmirsiniz o məsələlə, bəli. Bunu nəyə görə deyirlər? Ona görə ki, bu bizim həm də bu maralama söhbəti var, ayranına turş deməz, iki nəfərin ayranı olursa, belə turş olursa, deyirsən ki, turşdur, mənim ki, turş göydə, kim adamın üzünə durur ki, yəni ki... Bir adamın üzünə durur. Olar bir dəqiqə. Hələ dayan burada görürüm kim çıxardıram sələ. Arasında quyruq olur, yoxsa olmur? Hə, quyruqlu da sizdən olur, quyruqsuz da. Bax, söyləmə, deyirlər ki, heç kəs öz ayranına turş deməz də. Eşitmirsiniz o məsələni. O nəyə görə deyirlər? Kim ayranına turş edir ki, turş da deyir? Məsələn, bax, indi siz kebab pişirənsiniz, hə? Siz nə baxsa demirsiniz ki, yəni, mənim kebabım yaxşı deyil. Yolunda heç kim deyilməz ki, mənim kebabımda çirpi yox. Hamının kebabında ola bilər. Hamı da ola bilər, elə bir şey. Yanar da, yaxşı olur. Yəni, amma heç kim öz ayranına turş demir də. Burada ayran var ümumiyyətlə. Akaş. Var. Bir gəl zəhmət olmasa. Şinədəsə, sənin adın nədir? Sağ ol, sağ ol. Mənim adım Məhəmməddir. Məhəmməd. Yəni, görmürsən kimsə öz ayranına turş demir? Yox, yox, heç kim deməz axı. Heç kim deməz. Bir dənə o ayrandan. Bir dənə zəhmət çölə çıxaq. Burada biraz elə bil ki, üstü oldu mənə. Amma, gəti. Biri mənim, biri sənin. İndi deyirsən turş deyil. Bir də bu aparatı var. Hə, deyirsən turş deyil, yox, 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 turş ola bilməz, turş deyil. Ayran heç zaman turş ola bilməz, heç kim deyil, olsa da heç kim deyilməz turş da ayranı. Mən baxım deyəcəm, bax, bax, nuş olsun, nuş olsun. Sağ ol, sağ ol. Necə? Heç kim ayranına turş deyilməz ona görə. İndi bu turş ayrandı, yoxsa yox? Yox, yox, şirin ayrandı. Şirin ayrandı. Bəli, dəqiq. Dəqiq, camış qatırlar. Ayran şirin olur mu? Camış qatırlar. Yalandan hamısını başıma niyə çəkir? Şirin ayrandı. Apirat adı birini bilir, hə? Ala bunu da sənə çürürsən. Gör, turşdu. Ala evə. Qardaş deyir, turş deyil. Ala birini ol. Turşdu. Hə, bunu bir dənə zəhmət olmasa götürək qoya qoram. Oldu qardaş, sizə təşəkkür edirəm. Yəni, biz ayranınızdan içdik, amma sizin də ayrana, mən görürəm ki, turş demədiyiz. Görüşər inşallah, özünüzdən müqayət olun. Sağ olun, var olun. İndi gedək başqa yerlərdə də ayran tapa bilərəm də mən Tovuzda. Hər yerində ayran var. Oldu, sağ olun, görüşər inşallah, özünüzdən müqayət olun. Qardaş, necəsiniz, nə var, adınız nə idi? Möhsün Məllim. Möhsün Məllim, nə Məllimisiniz? Ey, Məllim, Qarpuz Məllim. Qarpuz Məllim. Qarpuz kilo seçiyədi? 20 qəpik. 20 qəpik, yemiş? Yemiş 60 qəpik, 80 qəpik. Bəs limon kilosu? Kilo ilə də düşmürdü. Dənə ilə də. Dənəsi neçəyədi? 40 qəpik. 40 qəpik, bir dənə limon 40 qəpik. Badımızdan kilosu neçəyədi? 3 kilo 1 manat. 3 kilosu 1 manat. Cavalıq da bunlar, yoxsa? Yox. Alça. O da 80 qəpik. Bax, belə bir şey deyim də, sən satan qarpızdan yaxşı qarpız arda var. Gedim oradan bir qarpız alın. Elə burada. Yəni, bundan yaxşı yerdə qarpız yox, bundan yaxşı qarpız yox. Ola bilər. Ola bilər. Amma, yəni, fakt yoxdur da, bildiyibə görə. Yox, var, niyə yox? Var. Belə bir məsəl var, deyirlər ki, heç kim öz ayranına turş deməz, eşitim sən onu. Onu orası ilədir. Yox, eşitim sən deyirəm o məsəli. Biraz ağır eşitirəm, mən biraz sündürdən deyirəm. Elədir, qadın ayın. Doğrudan yaxşı eşitmirsən, yoxsa? Eşitirəm, yaxşı. Eşitirsən? Kör oldu mu? Kör oldu mu? Allah cümlə. Yəni, onu nəyə görə deyirlər ki? Belədən öz malını şəkilsəmək üçün. Öz malı xod getsin də, öz malı yaxşı olsun də.
Təşəkkür edirəm sənə, qardaş. Sağ ol. Ola bilsin, bir dənə birəsən gəlb qarpız aldım. Qoy hələ veriliş çəkim. Salam mələkim. Ya Allah, necəsiz ki? Olar əyləşim bir dəqiqə. Salam mələkim. Oyunçu aparsın. Sağ olun, sağ olun. Bir, belə bir məsəl var ya, aqsaqqal. Deyirlər ki, heç kim öz ayranına turş deməz. Eşitmişsiniz onu? Ayranına turş deməz, bəli, var demiş. Onu niyə görə deyirlər ki? Çəkişim aparsın. Bəli, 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 veriliş çəkişim. Hələ bir özünü təqdim edib yox, harada gəlsiniz siz? Demək, biz Xəzər televiziyasında köndələməyədi işi, bax. Hoş gəlmişsiniz. Hə, sağ olun, gəlmişsiniz. Var olun, Allah sizə razı olsun. Yəni, mən özünü belə təqdim edədim. İndi nəyə görə deyirlər ki, heç kim öz ayranına turş deməz? Öz malını kimsə də pisləyə bilərmi? Nə ola bilər elə adam? Yox, o retik adamlar. Retik adamlar? Retik adamlar. Retik. Deyər ki, bu məsləhət deyil, bunu alın. Bazarda gedib, mermeyi bağlısa deyir, göz ama. Ən gözəl tərifləri vururlar. Qəşəkdir, gözəldir. Baxırsan, içində elənmişdən, o çürümüşü də var. O nə tərbiyə bilir? Yəni, o bu deməkdir ki, yəni, heç kim öz malını pisləmir. Pisləmir, bəli. Pisləmir. Bəs onda, bax, bu deyərdilər ki, heç kim öz malına pis deməzlər. Nəyə görə deyirlər ki, məhz heç kim öz ayranına turş deməz? Onu başqa da götürə bilərdi, o böyük fərq edilmir. Bəli, eləmir. Əsas yəni... O məntiq bir dənə adı götürürlər. Bir dənə istənilən bir adı götürmək mümkün idi, o da ayrağını götürürlər. Bir qardaşlarından da görüşək. Salam mələkim. Xoş gördük sizi. Necəsiz? Nə var, nə yox? Ya Allah, salam mələkim, salam mələkim. Vəziyyətiniz necədir? Yaxşı, yaxşı olasınız. Belə bir məsəl var, bəlkə işləsiniz. Deyirlər ki, heç kim öz ayrağına turş deməz. Ona görə ki, hamının öz ayrağının özündən şirin gəlir. Hamının öz ayrağının özündən şirin gəlir. Yəni, heç kim deyəməz ki, bu nədir, bu nədir. Heç kim elə demir, demir. Adın nədir? Yaşar. Yaşar? Niyə arıqlamısan, hələcə? Nə olmadım. Hə? Elə belə arıqlamısan. Yemək yemirəm. Niyə yemirsən ki? Bu kafedə işləyirsən, yemək yemirsən. İştahın yoxdur. Məsələn, ayran içirsən ara bir. Turşu içirsən, yoxsa şirin? Turşu, ayran turşu olur. Ayran turşu olur? Aha, qəşək. Bəs deyirlər ki, heç kim öz ayranına turş deməz, eşitmisən onu? Ola bilər onu, mən eşitməm. Sən eşitməmsən. Ayran hazırlaya bilərsən, bir dənə baxaq görə sizin ayran turşdur yoxsa şirindir? Hazırlar. Sən gözləyirəm, bir dənə gedə ayran hazırla. Deyirlər ki, heç kim öz ayranına turş deməz, eşitmisiniz onu? Hə? Deyirlər. Kim deyil? Elə bizim özümüz. Ha, var sizdə ayran yoxsa? Yoxdur, ayranımız yoxdur. Olmayan şeyə necə? Olmayan şeyə necə turş deyirsiniz? O bilir, onu. Sən bilirsən, yaxşı, onu qoyma, belə yanım burada. Hara qaçırsan? Hə. Sən də deyirlər ayran olur. Saatı qutarmış. Turş olur sizin ayran yoxsa? Yox, niyə şəhəm, şirin olur, yaxşı olur. Yaxşı olur. Yəni, turş olmur, desin. Yox, turş olanda da deyirsən ki, turş deyil. Xarab olsun, mütəşik. Heç xarab olanda satırsınız, yoxsa? Yox, sloqına baxır da, mağazi sloqına baxır. Xarab olanda vermirim onu. Vermirsiniz? Hə. Ay, nətər deyirik, qardaş. Gətir bunu bura görək. Sənin adın nədir? İlsəmə. Bu, bayaq uşaq deyil. Hə, sən buradasan. Elə bildim, balazalaşım gəlmirsən. Bayaq arıqlamsan. Deyirəm, buradır. Bircə bura qardaşlar, yanında oturaq. Yox, belə gətirmə də bunu. Stəkan yox, bir yekə qabıda gətir, qrafinkada gətir. Stəkanlar gətir, 5-6 dənə. Birəz gəl. Cum, cum, cum. Cum deyir. Qardaş, boş gəlmişsiniz. Ya Allah, necəsiz? Vəziyyətimiz, keyfinizi alırız. Məlim, salam deyərsiniz bizdən.